Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. İran terrorçulara dəstək verməyə davam edir. Azad İran Telegram kanalının xəbərinə görə İranın paytaxtı Tehranda keçirilən konfransda Hüseyniyyum, terror təşkilatının axtarışda olan, Azərbaycanda onlara cinayət işi açılmış üzvləri Urxan Məhmədov, Tuhid İbrahimbəyli, İskəndər Hüseynzadə və Rövşən Əsadov fəxri qonaq kimi iştirak ediblər. Ermənistanda batalyon komandiri vəzifəsini icra edən mayor saxlanılıb. Bu barədə Baş Prokurorun müşaviri Qor Abramyan məlumat verib. Batalyon komandiri noyabrın 16-sında sərhədə gərginlik zamanı hərbi qulluqçuların əsir götürülməsi və döyüş mövqeyinin itirilməsi iş üzrə həbs edilib. 7 nəfərlik bir qrup hərbiçi ilə döyüş mövqeyini qoyub qaçaraq Azərbaycan Silahlı Qüvvələrinə təhvil verən batalyon komandiri tutulub deyə prokuror bildirib. Batalyon komandiri döyüş növbətçiliyinin və ya hərbi xidmətin icrası qaydalarını pozma ağır nəticələrə səbəb olduqda maddəsi ilə ittiham olunur. Bugün Ermənistanda təkcə ermənilər deyil, həm də türklərin nümayəndələri yaşayırlar. Ermənistan bugün Hakim Vətəndaş Müqaviləsi Partiyasının timsalında düşmən tərəfindən işğal olunub. Kafkaz Info xəbər verir ki, bu barədə noyabrın 25-də müxalifətin təşəbbüsü ilə parlamentə keçirilən dinləmələrdə Əriklər Ölkəsi Partiyasının rəhbəri Zaruyi Postancan nasist çıxışı zamanı bildirib. Türklərə qarşı irqçi ifadələr səsləndirən Postancanyan sözlərinə belə davam etdirib. Bu türklər də Milli Məclisin binasında oturub parlamentin iclas salın baş çəkirlər. Onlar qorxusundan tanınırlar. Onlar düşmən kimi iyi verirlər. Partiya sədri dövlət qurumlarının və binalarının Hakim Vətəndaş Müqaviləsi Partiyasının üzvlüyü altında gizlənən türklərdən azad edilməsinə başlanılmasına çağırır. Ermənilərlə azərbaycanlılar həmişə bir yerdə yaşayıblar və yenə də yaşayacaqlar. Bunu Gürcüstan Strateji Təhlil Mərkəzinin eksperti siyasətçi Qeyla Vasadzinin açıq söhbət verilişində qonaq olmuş. Hüquq müdafiəçisi yazıçı Vardan Artunyan deyib, yazıçı Azərbaycan və erməni xalqının yenə də sülh şəraitində yaşaya biləcəyinə inandığını bildirib. Danışıqların tez baş tutmasını, tezliklə sülh bağlanmasını arzu edən Artunyan, azərbaycanlılarla ermənilərin oxşar cəhətlərinin olduğunu bildirib. Ermənilərlə azərbaycanlılar həmişə bir yerdə yaşayıb və mütləq yenə də yaşayacaqlar deyə yazıcı qeyd edib. Şuşa şəhərinin ərazisində, üzərində və mühafizə zonalarında reklam qurğularının yerləşdirilməsi qadağan edilən abidələrin siyahısı təsdiqlənib. Bununla bağlı Başnazir Əli Əsadov qərar imzalayıb. Qərar Azərbaycanlı mədəniyyəti paytaxtı Şuşa şəhəri haqqında Azərbaycanın 2021-ci il 21 may tarixli 338 nömrəli qanunun tətbiqi barədə Azərbaycan Prezidentinin fərmanının icrası təmin etmək məqsəd ilə hazırlanıb. Nazirlər Kabineti tərəfindən müvafiq qərarın qəbul edilməsi, Şuşa şəhəri ərazisindəki tarix mədəniyyət abidələrinin qorunması, salamatlılığının təmin edilməsi, quruluşuna xələl gətirilməməsi və gələcək nəsillər olduğu kimi çatdırılmasına hüquqi zəmin yaradır deyə həmçinin ərazidə qoruq rejiminin tətbiqinə imkan verir. Bununla Şuşa şəhərinin tarix və mədəniyyət abidələrinin dövlət tərəfindən mühafizəsi gücləndirilir. Rusiya və Ermənistan hərbi qüvvələri 24-25 noyabr tarixində birgə hərbi təlim keçirib. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Ermənistanda hərbi hissələr yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib, şəxsi heyət əvvəlcədən müəyyən edilmiş ərazilərdə dislokasiya olunub. Komanda və müşahidə məntəqələri yerləşdirilib. Təlimlər aviasiya və tank bölmələrinin iştirakı ilə baş tutub. Qeyd edək ki, Ermənistan ordusunun xüsusilə sərhəddə bir nömrəli döyüş hazırlığı vəziyyətinə gətirilməsini bəzi ekspertlər Soçi görüşü öncəsi mümkün təxribata hazırlıq kimi qiymətləndiriblər. Bu hakimiyyət əzab içərisindədir, iqtidarda qala bilməzlər. Kanalaz Armeniya Nüsi İstinadla xəbər verir ki, bunun noyabrın 25-də keçirdiyi mətbuat konfransında parlamentin Mənim Şərəfim Var fraksiyasının rəhbəri Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru Artur Vanisyan deyib. Onun sözlərinə görə Paşinyan hökumətinə verilən mövlət ictimai dəstəkdən asılıdır. İctimai və siyasi xadimlərin təşkil etdiyi hərəkat küçələrdə geniş vüsət alır. Mən hər kəs hərəkatı iştirak etməyə təşviq etmək istəyirəm.
Hərəkat iştirakçılarından xahiş edərdim ki, konkret tələblər irəli sürsünlər, sənədi dərc etməsinlər, çünki Paşinyan deyəcək ki, sənəd yoxdur. Nikolu tanıyan biri kimi deyirəm. Bu adamın gözü qorxub, aqibətini gözləyir. Əgər onunla hansısa sənədlə bağlı müzakirəyə başlasanız, ölkədə bu bəstə onu məğlub edə biləcək adam yoxdur, deyə Vanitsyan qeyd edib. Rusiya Dövlət Dumasının deputatı Konstantin Zatulin yenidən ermənilərin qəlbini riqqətə gətirəcəyi açıqlama verib. Bu dəfə Rus deputat Molniya TV açıqlamasında Qarabağla bağlı danışıb. O deyib ki, Qarabağ məsələsi hələ 1994-cü ildə həll edilə bilərdi. Həmin vaxt əlverişli imkan və ya fürsət yaranmışdı, lakin şans qaçırıldı. Zatulin bildirib ki, Şuşa şəhəri bütün sənədlərdə qeyd olunan 7 rayonun daxil deyil. Şuşanın məlum 7 rayona heç bir aidiyyatı yoxdur. Ona görə də Qarabağ ermənilərinin öz müqəddəratlarını təyin etmək hüququ olmalıdır. Qarabağ müstəqil olmalıdır. Qeyd edək ki, Konstantin Zatulin Rusiya Dövlət Dumasının deputatından daha çox Ermənistanın vəkili kimi çıxış edir. Onun bütün açıqlamalarında Azərbaycana qarşı qəzəb var. Bu da səbəbsiz deyil, çünki Zatulin Rusiyanın Soçi şəhərində deputat seçilib. Orada isə çoxlu sayda erməni seçici yaşayır. Həmçinin erməni diaspora vaxtaşırı onun boğazını yağlamaqla özlərinə işlətməyə nail olub. Sonuncu açıqlaması isə həyatsızlığın son həddidir. Ermənistan hökumətinin bu qərarı həyatsız bir demarşdır. Bizə meydan oxumaqdır. Düşünürəm, Soçi görüşündə bunun hesabı sorulacaq və Ermənistandan tələb olunacaq ki, burnunu Azərbaycanın daxili işlərinə soxmasın. Bu sözləri millət vəkili Bağçıpe sədri Qüdrət Həsənquliyev Ermənistanın hökumətinin arsaxa dövlətlər arası kredit formasında 12 milyard dram kredit və 1,5 milyard dram isə bağışlama müqaviləsi əsasında vəsait ayırması haqqında bugünkü qərarına münasibət bildirərkən deyib. Bu həm də onu göstərir ki, Paşinyanın ya başı çatmır, ya da həyatsızlığının ölçüsü yoxdur. Bir gün öncə deyir ki, Azərbaycanın ərazi bütövlüyünü 1991-ci ildən tanıyırıq. O, bir tərəfdən keçmiş Rus məramların arxasında gizlənən qondarma rejimə dövlətlər arası müqavilə əsasında kredit ayırır. Bununla da bəyan edir ki, Ermənistan arsaxı müstəqil dövlət və beynəlxalq hüququn subyekti kimi tanıyır. Azərbaycanın isə ərazi bütövlüyünü tanıyır. Bunun cavabı olmalıdır, deyə deputat bildirib. Həsənquliyev qeyd edib ki, sabah Soçidə hər hansı bir sənəd imzalanacaqsa, Azərbaycan beynəlxalq təcrübəyə uyğun olaraq həmin sənəddə müharibədən sonra dövlətlərin bir-birinin ərazi bütövlüyünün tanınmasının öz əksini tapmasını tələb etməlidir. Azərbaycan tələb etməlidir ki, Ermənistan Qarabağdakı ermənilərin yaratdığı qondarma qurumla dövlət kimi əlaqələr qurmasına son qoysun, Azərbaycanın daxili işlərinə müdaxilə etməsin və Qarabağ ermənilərinin Azərbaycan cəmiyyətinə inteqrasiya olunmasına mane olmasın. Əks halda həm Azərbaycan, həm qardaş Türkiyə Ermənistanla hər cür əməkdaşlıqdan, o cümlədən Azərbaycan sərhədlərinin demarkasiya olunması və kommunikasiyaların açılması istiqamətində əməkdaşlıqdan imtina etməlidir. Ardınca 10 noyabr sazişi Ermənistan tərəfindən pozulduğu üçün Laçın dəhlizində gömrük keçid məntəqəsi yaradılmalı və dövlət sərhəd xidməti fəaliyyətə başlamalıdır. Yalnız qondarma rejimli heç bir əlaqəsi olmayan Qarabağ ermənilərinin Ermənistana gediş-gəlişinə icazə verilməlidir. 10 noyabr sazişində Qarabağ ermənilərinə status verilməsinə dair hər hansı müddəa yoxdur. Proseslərin gedişi göstərir ki, Ermənistanın başına yalnız dəmir yumruq vurmaqla onu öz öhdəliklərini icra etməyə məcbur etmək olur. Rusiyanın Kemerovo vilayətindəki Lisvanjnaya mədəninə qəzadan sonra 35 şaxtaçının taleyi naməlum olaraq qalır. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyinin rəhbəri vəzifəsini icra edən Aleksandr Çumpriyan jurnalistlərə bildirib. Son məlumatlara görə mədəndə baş verən qəzada ölənlərin sayı 14 nəfərə çatıb. Xatırladaq ki, bugün Moskva vaxtı ilə saat 04:30-da Kemerovo vilayətinin Lisvanjnaya mədənində tüstülənmə baş verib. Regional hakimiyyət orqanlarının məlumatına görə mədəndə 285 nəfər olub, onlardan 239-u səthə çıxarılıb. Ümumilikdə 49 şaxtaçı yaralanıb, 37 nəfər xəstəxanaya yerləşdirilib. İlkin məlumatda bildirilirdi ki, hadisə nəticəsində 11 nəfər həlak olub, noyabrın 26-sından 28-nədək vilayətdə matəm elan edilib.
Türklərdən çox pis iyi gəlir, evlərindən də pis qoxu gəlir. Bunu Yerkir Çirani partiyası rəhbəri Zaroy Postancıyan bugün parlamentdə demarkasiya və delimitasiya problemi mövzusunda dinləmələr zamanı deyib. Ermənistan parlamentində irqçiliyin səviyyəsi ifrat dərəcədədir. Onlar özlərinin sivil xalq olduğunu deyirlər. Oturmaq üçün zaldan keçəndə dedilər ki, o tərəfə getmə, orada türklər oturub deyə Zaroy Postancıyan bildirib. Biz pis qoxunu kimdən gəldiyini bilirik. Təbii ki, türklərdən, türklərlə birlikdə yaşayanların çoxu mənzillərindən necə pis qoxunun gəldiyini bilirlər deyə Postancıyan kərənləyib. Belə çıxır ki, bizdən çox pis iyi gəlirmiş. Atalar necə də yerində deyib. Adımı sənə qoyum, səni də yana-yana.